Suraxan rayonu Bülbülə qəsəbəsi sakini olan bir nəfərin evindən oğurluq edilib. Zərər çəkən ərazi üzrə Suraxan rayon polis idarəsinin 31-ci polis bölməsinə bu barədə məlumat verərək, mənzilindən 7000 manat dəyərində bir ədəd televizorun, kombi aparatının eləcə də digər məişət əşyalarının oğurlandığını bildirib. Bölmə əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən şəxslər: Sadiq Şəfiyev, Elşən Məmmədov, Canali Mustafayev, Kəmalə Mustafayeva, Habil Nağıyev və Həsən Abbasov saxlanılıblar. Onların Suraxanı eləcə də paytaxt və respublikanın digər rayonlarından ümumilikdə 30-dan çox evdən əsasən məişət əşyaları oğurladıqları məlum olub. Oğurluq eləmişik bu gördüyü şəxslərlə. Dəramanlı qəsəbəsində oğurluq eləmişik. Tezən gətirib qaytarmışıq malın yəsini. Xalçadır, nə qab qaşıqdır, televizordur, belə şeylər. Hamımız birlikdə oğurluq eləmişik. Ramanın qəsəbəsində oğurluq eləmişik. Xalç olub, tribiz olub, məhzəşət əşədər olubdur. Əşələri işlə yığdıq bir yerə. Faklarla bağlı 31-ci polis bölməsində toplanan materiallar Suraxanı rayon polis idarəsinin istintaq şöbəsində göndərilib, zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Dəstə üzvlərinin paytaxt ərazisində digər analoji cinayətlər etdikləri də istisna olunmur.